Avqustun 31-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən ITV-yə verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-23 dərəcə, gündüz 26-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civəstun olacaq. Nisbi rütubət gecə 60-70%, gündüz 45-55% təşkil edəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22 dərəcə, gündüz 27-32, dağlarda gecə 8-13 dərəcə, gündüz 15-20 dərəcə isti olacaq.